Elə hər vaxtın xeyir. Hər vaxtın xeyir. Dədə babadan deyirlər yağışdan sonra qoyun otarmazlar. O niyə? İtini çağır. Bir otar, niyə otarmazlar? Bu nə cinsidir səndə belə? Nəyəm belə Qarabağa cinsidə bu da yerini qoyundu. Qarışıb da cinsi? Hə, yəni elə yerini qoyundu. Elə bunun kökü metis olub. Metisdən dönmədi? Hə, metisdən dönmədi. Bu harasa bir 93-dən bəri dəyişirilib. 93-də işğaldan sonra o cins ditdi də yəqin. Hə, o cins metis lağıb oldu. İndi bu da nəyəm deyirlə güvə Qarabağda, buna Qarabağ deyirik biz. Hə. Nədir bunun özəlliyi bu Qarabağ cinsinin? Qarabağ yaxşı da yaxşı soxdu, yaxşı heyvandır. Həm gözü gözəldir Qarabağ cins. Neçə aya nə qədər, neçə kilo ət yığır? Valla nəyəm yaxşı baxsan, xeylə yerdən yaxşı baxsan, yaxşı yemin versən, suyun versən, yaxşı beyərsən, harasa bir, orada bir çəkisi verər bir. 40 kilo, 45 kilo. 40 kilo. Neçə aya? Həm 4 aya, 5 aya. 4 aya 40 kilonu yığır. Hə, yığır, hə. Yaxşı baxsan, yem versən, atmaq buğday versən yığar. Yoxsa belə... Otarmağının? Hə, nə var burada, quru torpaqda. Erkəyində, dişisində? Hə, yox, elə erkədə, erkən harasa bir... Olur da 60 kilo olur diri çəkisi, yaxşı baxsan, yemləsən. Hə. Amma belə bir yemləməsən də ölçüdə nə yesin ki, versin çəkinə. Bunlarda şey var, o deyir tez-tez ekiz doğru, düzdür. Yaxşı sağırsan, hə, ekiz doğru olur, yaxşı beyərsən, yaxşı sağırsan. Qüvvəli yem verməlisən də. Hə, yəni bu, ya yüzünü qoyun, yəkin yaxşı məhsul verir, yoxsa verməsən, bunu kilos diyor bu. Həm də bundan qabaq gedirir qoyun dağa, yeylağa. Hə. O da ta yaylaq yoxdur. Yaylaq sadı yoxdur. Elə ancaq elə yaylaq da buradır, qış da buradır. İldə 2 bala verirmi heç olmasa? Yox, yaxşı sağdın, hə, yaxşı beyərsən verir. 2 bala verir. Onu da yaxşı baxsan, verməsən mümkün deyil. Hə. Yemləsən, arpasını versən, yemin versən verir. Bəs bu zonanın o qara dolaq cinsi var ya, məşhur? Yox, burada yoxdur, ancaq o Azərbaycan tərəfində o. Burada yəni burada səndən elə hələ versən bu yerə uyğun. Bu həmin qoyun burada durmur. Bura tabiəti mi? Hə, də, bu yerə yox. O qoyun gələk bir səllim yoncaqdır, yəkin səllim yoncada. Hə, biraz qüvvəli yemi tələb edir. Hə, bizim də yoxdur, hələ şəriyyətimiz yoxdur burada. Kim qoyun gələk, iki dəfə verir, daha az doğur. Harasa bir 40-ı, 100 qoyundan bir 40-ı, 45-ı ancaq iki dəmə doğar. Yəni, hələ şey yoxdur, yəni yoxdur, yoncası yoxdur ki, məhsul verəm, belə bala verəm. Yəqin yeminə şikayətlisən də, dəyəsən yem bağlaşıb. Yox, bizim elə bir örüş yoxdur. Örüş yox. Hə, yox, Allah'a şükür, yemin otun, buğdasını aldıq. Hə. Amma, yəni, öz pay torbamız yoxdur. Ancaq bu dağda dərədə otarsın. Hə, ancaq deyə bu saman yerində, düzlərdə. Yoxsa, hələ səndən yoxdur pay torbağı. Bu Qarabağ cinsinin də quyruğu bu qara dolaq kimi iri olur, deyəsən. Hə, deyə bu qoç, tısallar qoçdur o. Hə. Bax, deyə qomuna qoç. Yeşil heyvanda. Qoçları yekə olur, ha, caydaqdır bunlar. Hə, caydaq olur, amma intəhsi bir... İndi şəraitə görə yox da, yemlə görə. Hə də, heyvana gələk baxasan ki, heyvan baxasın, heyvan məhsul verir. Yox, baxın, mən sonra o sənə məhsul verməz. Üzü qışa gedirik, nə deyirsən, qoyun əti bağlaşmayacaq? Valla, nə ələm, onun bir şey bilər, göz bizim bilmər yox. Hökumət deyil o. Hökumət deyir, bağlaşmayacaq. Allah eləsən, bağ olmasınım. Elə hər şeydə yensin, arpa da yensin, buğda da yensin, ət də yensin. Sən kim idin, özü bir təqdim elə? Valla, mən özüm Xocabat rayonunun Tuğ kəndindənim. Tuğdansan, hə? Hə, amma ki, 95-ci ildən burada yaşayıram, deyə bu Horadizdə. Horadizdəsən. Hə. Adın, familiyan? Zakir, Adı Süleymanov, Zakir İlyazoğlu. Hə. Təvəllüd 65. Sağ ol, Zakir. Allah xeyir, bərəkət verir. Sağ ol, Allah xeyir, mənim üçün olsun. Sənə də, üzvün ömürdən sarı. Qısımaq eləsin.